Salam hər kəsə, mən Akif Əhmədzadə, sizi yenidən xoş gördük. Ümid edirəm, öncəki videolarımız sizin üçün faydalı oldu. Video silsiləmizin 4-cü hissəsində sizə 9 elementin 3-cüsündən, PNID checking, yəni PNID cizgilərinin yoxlanmasından danışacağım. Və siz bu əsas elementin köməyi ilə cizgilərin hazırlanmasını və düzgün yoxlanmasını daha detallı şəkildə öyrənəcəksiniz. İrəliləyən dəqiqələrdə tanış olacağınız məlumatlar toplusunu adəti üzrə asan və sistematik şəkildə sizə təqdim edəcəyim. Gəlin, üçüncü əsas element haqqında hazırlanmış slaydlarımıza baxaq. PNID Checking. PNID, yəni Piping və Instrumentation Diagram. Bu cizgilərdə siz avadanlıqları, onlara montaj olunmuş boru xətlərini, borulardakı axının temperaturunu, təsirini, kəmiyyətini və səviyyəsini göstərən cihazları və eləcə də onların yerləşməsini, birləşmə vasitələrini görə bilərsiniz. Və ən əsası unutmamalısınız ki, fiziki quraşdırma ilə PNID cizgiləri yerləşmə baxımından üst-üstə düşməyə bilər. Bunun üçün izometriya və layout cizgiləri daha uyğun və faydalı ola bilər. PNID checkingə eyni zamanda siz system checking də deyə bilərsiniz. Bu mərhələdə biz PNID oxumağı deyil, artıq sistemi PNID cizgisində doğru təyin etməyi öyrənəcəyik. Bu zaman biz dizayn və tikinti zamanı buraxılmış səhvlikləri bir daha təyin edərək, aradan qaldıraraq sistemi təhvil təslimə hazır vəziyyətə gətirəcəyik. Tikinti zamanı Keyfiyyətə Nəzarət Departamenti hər disiplinin üzrə inspeksiyalar təşkil edir və bütün sistemlər hazır olduqca inspektorlar tərəfindən yoxlanılaraq qəbul olunur və ya punch list tutulur. Punch list, yəni aşkarlanmış nöqsanların təyin olunmuş ciddilik kateqoriyasına uyğun olaraq siyahıya alınması deməkdir. PNID cizgilərinin yoxlanışını kimlər həyata keçirir? Test qrupu və bu işə cəlb olunmuş mühəndislər. Hansı elementlər yoxlanılmalıdır? Boru xətləri, avadanlıqlar və nəzarət ölçü cihazları. Bütün boru xətləri yoxlanılmalıdır. Əgər kiçik avadanlıqlar yoxlanılırsa, çox zaman vendorların bu testlərdə iştirakı zəruri olmur. Yalnız iri həcmli və mürəkkəb avadanlıqların testi zamanı, məsələn, iri nasoslar və ya turbinlər zamanı vendorların testdə iştirakı məqsədə uyğun sayıla bilər. Bütün nəzarət ölçü cihazları yoxlanılmalıdır. Adətən, bu testlər nəzarət ölçü cihazları üzrə mühəndislər tərəfindən aparılır. Bu zaman axının istiqaməti, quraşdırma vəziyyəti, temperatur aralığı və ölçü aralığı yoxlanılır. PNID cizgilərini yoxlayarkən biz bir neçə müxtəlif aspektləri nəzərdən keçiririk. Burada ən vacib aspekt yenə də təhlükəsizlikdir və əmin olmalıyıq ki, quraşdırma təhlükəsiz yerinə yetirilir və sistem təhlükəsiz şəkildə əməliyyata buraxılır. Tikinti qrupu tərəfindən bütün işlər uğurla görülür. Sistemə operator gözü ilə də baxmaq vacibdir. Məsələn, hər hansı bir siirtməni açıb bağlamaq üçün daha bir köməkçi akses platformaya ehtiyacı var ya yox, bunu daha sonra biz aşkar edə bilirik. Bütün bunlar qeyd olunaraq yenidən layihələndirilməlidir. Avadanlıqların ehtiyat hissələri asanlıqla sökülüb dəyişdirilə bilir. Bunun üçün mövcud şərait var və ya yox, yaxşı olardı ki, bir neçə əlavə işlər də görülsün. Məsələn, müvəqqəti müəyyənlik birkaları yerləşdirilsin, siirtmələr və boru xətləri üçün müvəqqəti nişanlar yapışdırılsın, axın istiqamətini bildirən müvəqqəti nişanlama aparılsın və nəhayət, niyə bu vacibdir? Gələcəkdə test və işə salma zamanı bu ardıcıllıqlar bizim işimizi xeyli asanlaşdıracaq. Hansı PNID cizgilər istifadə olunmalıdır? Ən vacib qayda, ən son göndərilmiş reviziya istifadə olunmalıdır. Bütün PNID-lər sistem limitləri ilə işarələnməlidir. PNID yoxlanması üçün bizə digər sənədlər də lazım olacaq. Bunlar, bütün müxtəlif planlar, avadanlıq cizgiləri, müxtəlif checklistlər, mühəndislik və vendor spesifikasiyaları, şirkətin yerli və beynəlxalq standartları, hookup cizgiləri və mürəkkəb avadanlıqlar üçün vendor sənədləri. PNID yoxlaması zamanı
Cizgidə hər hansı bir uyğunsuzluq aşkar edilərsə, aparıcı proses mühəndisinə müraciət edilməlidir və müzakirə olunmalıdır. Aşkar edilmiş hər hansı bir panç, PNID-də başqa bir xüsusiyyətin dəyişməsinə səbəb olacaqsa, sözü gedən aparıcı proses mühəndisi bunu dizayn və təhlükəsizlik baxımından nəzərdən keçirib, daha sonra həyata keçirilməsinə icazə verməlidir. Punch list, tikinti, mühəndislik və keyfiyyətə nəzarət şöbəsinə rəsmi şəkildə göndərilməlidir. Sizə PNID cizgilərinin yoxlaması ilə bağlı bir neçə nümunə verəcəm və bu metodlar hər layihədə müxtəlif ola bilər. 1-ci. İstifadə edəcəyiniz rənglərin mənasını öncədən aydınlaşdıraraq, yoxlanılmış xətləri təyin edilmiş rənglərlə PNID üzərində işarələyin. 2-ci. Nöqsanlar, yəni punchlar üçün yoxlanış nömrəsi təyin edin və bunu PNID üzərində qeyd edin. Punch listə eyni nömrə ilə daxil edin. 3-cü. İşarələnmiş sistem PNID-sindən və çıxarılmış punch listdən iki nüsxə çap edərək birlikdə sənədləşdirin. 4-cü. Bu sənədlərin bir nüsxəsi sahədə nöqsanların aradan qaldırılması üçün istifadə olunacaq. 5-ci. Digər nüsxəsi isə test qrupu tərəfindən son nüsxə olaraq sənədləşdirilib saxlanılacaq. 6-cı. Orijinal punch list və markup PNID System Master Punch List deyə adlandırılır və departamentlərə göndərildikdən sonra QA/QC departamentində saxlanılır. Punchlar, punchı yazan, tərtib edən qrup və ya səlahiyyətli şəxs tərəfindən imzalanır. 7-ci. Tikinti QA/QC komandası punch list koordinatorla birlikdə qaldırılmış punchların təmizlənməsini, düzəlişlərini və ən əsas orijinal System Master punchlarının imzalanmasını punch list təmizlənmə komandası vasitəsilə təşkil edirlər. 8-ci. Punchlar təmizləndikdən sonra punch təmizləmə komandası uyğun olaraq punchı qaldıran komandanı və ya səlahiyyətli şəxsləri işin tamamlanması barədə məlumatlandırır və dərhal birgə yoxlanışdan sonra orijinal System punch listə imzalayır. Arzu olunan başlanğıc üçün mükəmməlliyin ən yüksək dərəcəsi unitlərin, sistemlərin əvvəlcədən yoxlanılması deməkdir. Bununla biz PNID cizgilərinin yoxlanması mövzusunu bitirdik və bu təlimatlarda biz PNID cizgilərinin hazırlanması və onların yoxlanma metodları barəsində detallı olaraq danışdıq. 5-ci videoda ikinci milestone-umuz olan pre-commissioning, yəni təhvil təslimə, testə hazırlıq işlərindən detallı danışacağıq. Bizi izləyin, diqqətiniz üçün təşəkkür edirik.